Hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləyicilərimiz, bu gün sizlərə Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksinə yaxın gözəl bir həyət evimizi təqdim edirik. Hörmətli izləyicilərin evin xarici görünüşüdür. Evimiz 4 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Dəyərli izləyicilər, videomuzu kəsməzdən əvvəl kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızı izləyə biləsiniz. Dəyərli izləyicilər, evin qiyməti ilə bağlı ətraflı detallarda biz sizi nəzərinizə çatdıracağıq. Videomuzu sona qədər izləməyi xahiş edirik. Gördüyünüz kimi evin qarşı tərəfdə sizcəmisin giriş qapısıdır. Burda həyətində kombi aparatının yeri nəzərdə tutulub. Ətrafı tam olaraq yaşayış məscividir. Hörmətli izləcilər, evin həyətinin giriş darvazasıdır. Geniş həyəti var. Həyətinə iki maşın rahat şəkildə tam yerləşir. Evin giriş beləkanı tamet daşla üzlənilibdir. Çox gözəl dizayna malik bir evdir. Evimiz yeni təmirdən çıxıbdır. İndi biz keçiriyi evin daxili ilə tanış olaq. Buyurub izləyə bilərsiz. Hörmətli izləyicilər. Evin giriş məhəlləsində, gördüyünüz kimi geniş bir ələ var. Evimiz 30 daşla tikilib, mərtəbə arası manalet betondur. Dəhlizin girişinin sağda gözəl bir qonaq otağımızdır. Qonaq otağının tavanıdır bu. Evə kommunikasiya xətti çəkilibdir, qaz, su, işığı daimidir. Ətrafı yaşayış məscədi, məktəb, bağça, ticarət mərkəzi. Marsuurlar evin yaxınlığından keçir. 1-ci mərtəbədə yerləşən salonumuzdur. Döşəməsi istipoldan yağılıb, salonu tavanıdır bu. Burda isə mətbəximizdir. Geniş birə bil mətbəxi var. 2-ci mərtəbiyə çıxan pilləkanımızdır. Pəkanın altında kladovka yerinə zərdə tutlub. Hörmətli izzətlər, indi isə çıxırıq 2-ci mərtəbiyə. Otaqlarla tanış olaq. 2-ci mərtəbəmizdə 3 yataq otağı yerləşir. Bu, ikinci mərtəbədə yerləşən yataq otağımızdır. Hər otağa günəş şüası tam rahatlıqla düşür, heç bir maneə pəncərələri qarşısını kəsmir. Burada isə ikinci bir yataq otağımızda Yataq otağından balkona çıxış qapısıdır. Yerin köznə məhfuz gözəl bir balkonu var. 1 dilin həyətan sahəsi bizə çəkib təqdim edirib. Çox geniş otaqları, işıqlı otaqları var. Qiyməti münasib bir qiymətdir. bura üçüncü yataq otağımızdır. Yataq otağının tavanıdır bu. Evin yerləşdiyi ərazi hündür bir ərazidir. Hörmətinizə arz edirəm. Evin qiyməti 75 min manatdır deyilir. Real alıcıya qiymətə endirim alacaq. Ən əsası oldu videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olacaq Hər bir yeni videolarımızı izləyə bilərsiz. Telefon nömrəmizi xatırladaq. 070 560 48 40. Bəhramın əmlak agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.